Azərbaycan milli komandasının futbolçusu Dəniz Yılmaz yenidən Türkiyənin Bursaspor klubunun əsas komandasından kənarlaşdırılıb. Reportun məlumatına görə, bu barədə baş məşqçisi adından örnəyi müraciəti əsasında klub rəhbərliyi qərar verib. 29 yaşlı hücumçu Çaykur Rizesporla Türkiyə Superliqası matçını aparılmayıb. Səbəb kimi təcrübəli forvardın nizam-intizamı pozması göstərilib. Görüş isə Çaykur Rizesporun böyük hesablı qələbəsi ilə yekunlaşıb.